Скарская столовая. ЗИЛ забита едой, с купаями. Бросили. Ukrayna silahlı qüvvələrinin döyüşçüləri düşmən ordusunun Kherson vilayətində tərk etdiyi mövqeyinin görüntülərini yayıb. Telegram kanallarında yayılan kadrlardan işğalçı ordunun geri çəkilərkən döyüş maşınlarını atıb qaçdığı görünür. Görüntülərdə həmçinin işğalçıların yaşadıkları yerdə yaratdıqları natəmizlik və dağıntı əks olunub. Maskarskaya stolovaya. ZİL zabita yedoy, s kupayami. Bросили. Всё. И бежали от ЗСУ. Здесь.